Türkiyədə baş verən qəzada 2 Azərbaycanlı həyatını itirib. Bu barədə Azərbaycanın Türkiyədəki səfirliyi ilə məlumat verilib. Qeyd edilib ki, Qarsın Sarıqamış qəsəbəsinə baş verən faciəvi avtobus qəzası zamanı 4 nəfər ölüb, onlardan ikisi Azərbaycan vətəndaşıdır. Qeyd edək ki, dekabrın 18-də Iğdır-Ankara ekspedisiyasının həyata keçirən sərnişin avtobusu güclü qar və duman olan Qars-Ərzurum avtomobil yolunda aşıb.